Güclü külək şimal rayonlarında da ciddi fəsadlar törədib. Ən ciddi ziyan Xaçmaz rayonunda qeydə alınıb. Axşam saatlarında rayonda əsən güclü külək bir neçə 5 mərtəbəli binanın dam örtüyünü uçurub. Həmçinin şəhər ərazisində iri ağaclar küləyin təsirindən kökündən qopub. Ağacların aşması nəticəsində bir avtomobilə ziyan dəyib. Düz gəlmişdim, həmişə saxlayan yerim idi. Yenə gəlib həmişə iki gün saxladım. Bu dəqiqə gəldim, gördüm ki, ağac kimi üstündə. Asa bir yarım saat, bir saat olan maşın kimi üstündə. Xaçmaz rayon Fövqəladə Hallar Komissiyasının sədri Yetki Mehmanovun verdiyi məlumata görə külək nəticəsində 3 çox mərtəbəli binanın, eləcə də 20-yədək fərdi yaşayış evinin dam örtüyü sıradan çıxıb. Rayon mərkəzi və əksər yaşayış masivləri işıqsız qalıb. Hazırda Fövqəladə Hallar Komissiyası tərəfindən rayona dəyən ziyan hesablanır. Hal-hazırda bizdə olan məlumata görə 3-5 mərtəbəli yaşayış mənzili və binasının, çox mənzili yaşayış binasının dam örtüyü ziyan dəyib. Və bir neçə kənd ərazilərində fərdi yaşayış mənzillərinə ziyan dəymişdir. Dur, hal-hazırda burada görürsünüz ki, yəni texnikada işləyir, mövcud imkanlar çərçivəsində bütün işlər görülür və yəqin ki, sabah səhər tezdən də komissiya işləyəcək, dəymiş ziyan araşdırılacaq, aktlaşdırılacaq və müvafiq tədbirlər görəcək. Güclü külək həmçinin Qubaq-Açmaz yolunun Arzu kənd ərazisindən keçən hissəsində yanğına səbəb olub. Təxminən 1 kilometr uzunluğunda kol-kos yanıb. Xaçmaz rayon dövlət yanğında mühafizə hissəsinin əməkdaşlarının müdaxiləsindən sonra yanğının yaxınlıqdakı yanacaq doldurma məntəqəsinə keçməsinin qarşısına alınıb. Təbii fəlakət Quba və Qusar rayonlarını da işıqsız qoyub. Elektrik dirəklərinin aşması Qusarda 50 yaşayış məntəqəsində, Qubada isə bütün rayona enerjinin verilişinin dayanmasına səbəb olub. Hazırda hər üç rayonda yaranmış problemlərin aradan qaldırılması istiqamətində tədbirlər görülür.